Lənkəran da bilirsiniz kifayət qədər gəzməli görməli, xüsusilə də tarixi abidələrlə məşhurdur, zəngindir və xüsusilə bir neçə tarixi abidələr var ki, turistlərin də ən çox ziyarət etdiyi yerlərdəndir. Biz də müəyyən qədər tarixi məlumatlar almışıq bu abidələr haqqında. Gəlin birlikdə süjetə baxaq. 18-ci əsrdə qərblə şərqi birləşdirən əsas karvan yollarının üstündə və Xəzər dənizi sahillərində yerləşməsi Azərbaycan qədim şəhərlərindən olan Lənkəranın inkişafını xeyli sürətləndirmişdir. Lakin şəhər sakinləri tez-tez işğalçıların hücumlarına məruz qalmışlar. İşğalçılara qarşı mübarizə məqsədi ilə 1726-1727-ci illərdə Lənkəran qalası tikilir. Sonradan dəvət olunan ingilis memarlarının köməyi ilə dördbucaqlı formasında bərpa edilib möhkəmləndirilir. Təxminən 35 hektar ərazidə yerləşən qala ölçülərinə görə Bakı qalasından da böyük olub. Dərinliyi 4 metr, eni 10 metr olan xəndəklərlə əhatə olunmuş, qalanın uzun daş divarları görənlərdə vahimə yaradırdı. Lənkəranların qələ adlandırdıqları məhəllə bu qalanın içərisində yerləşib. Xatirə olaraq Lənkəran qalasının divarları şəhərin qələ məhəlləsinin bir neçə yerində və girişində yenidən inşa olunub. Lənkəran qalası o zaman Azərbaycanda mövcud olan ən deyərdim ki, möhtəşəm qalalardan biri idi. Təxminən indiki Mayaqdan dəniz sahilindən birləşib indiki şəhər meydanına, oradan isə Lənkəran çayının sahilinə qədər uzanırdı. Mayaq və Zindan bu qala divarlarının bir hissəsi idi. Rus qoşunlarının şərqə yürüşündə Lənkəran qalası çox çətinliklər törədirdi. 1812-ci il 31 dekabrda Rus əskərləri qala divarlarına yaxınlaşır və hərbi artilleriya gəmilərindən davamlı olaraq qalanı top atəşinə tutur. Atılan toplar qalanın güclü divarlarından keçə bilmir. 5 günlük mühasirədən sonra Ruslar qalanın içərisinə daxil olmağı bacarırlar. Bu dəhşətli döyüş məşhur rəssamın Lənkəranın işğalı əsərində də təsvir olunur. 10 il davam edən Rus-İran müharibəsi Lənkəran qalasında sona çatır. 1813-cü ilin sentyabrın 12-sində Gülüstan sülh müqaviləsi bağlanır və Lənkəran Rusiyaya birləşdirilir. 1913-cü ildə bu qala divarının qalıqları sökülmüşdür. Mayaq və Zindan Lənkəran qalasında özünə məxsus yeri var idi. Hər iki abidə Lənkəran qalasının müdafiədə öz rolu olmuşdur. Lənkəranın deyə simvolu kimi tanınmışlar. Lənkəran qalası və Lənkəran zindanı arasında yeraltı yol olmuşdur və uzun zaman deyək ki, Çar hakimiyyəti dövründə, sonra Sovet hakimiyyəti dövründə bu yoldan istifadə olunması haqqında məlumatlar vardı. Mayak və Zindan 1747-1786-cı illərdə Lənkəran qalasını möhkəmləndirmək məqsədi ilə inşa edilmişdir. Mayakın bir növrəsində xüsusi quyu vardır. Quyudan keçmiş həbsxana binasına kanalla, tünelə bənzər yeraltı yol olmuşdur. Bu gizli yol ilə gəmi ilə gətirilən məxfi dustaqlar Mayakdan zindana aparılırdı. Bu yolla iki nəfər yan-yana ayaq üstə sərbəst yeriyə bilərmiş. Tünelin yan divarlarında hər iki metrdən bir ayrıca rəflərdə şam yandırmaq üçün şamdan əvəzi saxsı nəlbəkilər qoyulmuşdur. Tarixçilər qeyd edirlər ki, Lənkəran qalasının gizli yolları olmuşdur. Bu gizli yol nəinki şimalla cənub bürcü arasında və eyni zamanda Böyük Bazarda yerləşən məscidə, Lənkəran Tarix Diyarşünaslı Müzeyinin yerləşdiyi Mir Əhməd xanının evinə də burada gizli yol olmuşdur. Hər iki binanın hər mərtəbəsində 7 dairəvi otaq vardır və bu bir daha sübut edir ki, hər iki bina eyni məqsəd ilə inşa edilmişdir. Mayakın oxşarı olan ikinci bina Zindan Sütamurdov kəndi ilə Lənkəran körpüsünün yanında yerləşir. Dairəvi qalanın divarlarının qalınlığı aşağı ətrafda 2,8 metr, yuxarıda isə 1,5 metrdir. Qala mühüm müdafiə məqsədi ilə tikilsə də, 100 ilə yaxın zindan kimi fəaliyyət göstərib. 1907-ci ildə zindanda 2368 nəfər məhbus, 1911-ci ildə isə 2668 nəfər məhbusun saxlandığı qeyd edilir. Həm də onu qeyd etmək istəyirdim ki, bu tikililər bir tarixi cəhətdən də bir maraqlıdır. Çünki Lənkəran zindanında o zaman bir çox şəxslər Sovet dövründə və Çar Rusiyası dövründə tanınmış şəxslərdən deyək ki, olan Stalinin bu zindanda yatması haqqında məlumatlar vardı. Şübhəsiz, deməli Stalin də buradakı bu gizli yollardan qaçırılmış. Salyanda, Qızıl Ağacda Qoçu Məhəmməd adlı şəxs onun qaçırılmasında, Lənkəranı tərk etməsində, Bakıya yola salınmasında iştirak edib. Və o vaxt kolazlar deyildi, o qayıqlar.
Onlar vasitəsilə deməli buradan qaçırılıb. Qayığı idarə edən də yazılır ki, Salyanlı gəmi ustası o. Stalin saxlandığı qala turistlərin də marağına səbəb olub. Deyilənlərə görə Koba ləqəbi ilə tanınan və sonralar Sovet dövlətinin rəhbəri olmuş Yosif Stalin 1903-1904-cü illərdə poçt qatarının qayrətində tutulduqdan sonra bir müddət burada məhbus həyatını yaşamışdı. Stalin qalada gün işığı görməyən hücrədə saxlanılırdı. Xüsusilə bura Rusiyadan olan turistlər daha çox maraq göstərir. Könül Həsənova, Rəcəb Hüseynzadə, Lənkəran.